Aprel ayının 8-də Gəncə şəhərində yeniyetmələrin 10-cu Respublika oyunları proqramına daxil olan Yunan-Roma güləş üzrə rayon birinciliyi keçiriləcək. Şəki idmançıları turnirdə 8-8 dərəcəsində təmsil olunacaqlar. Zona birinciliyində yer tutan idmançılar ölkə çempionatında iştirak etmə hüququ qazanacaqlar. 3 gün davam edəcək yarışda güləşdə ümumilikdə 16-8 dərəcəsində mübarizə aparacaqlar. Bizim əsas məqsədimiz yarışa ciddi hazırlaşır. Ən azı 3 deməli yarışda fərqlənən idmançılar Respublika birinciliyinə vəsiqə qazanır. Heç olmasa ən azı 3 çəki dərəcəsində biz Respublika birinciliyinə vəsiqə götürməyi planlaşdırırıq.